Salam uşaqlar. Bugünkü dərsimizin mövzusu sosial siyasətin əsaslarıdır. Planımız isə aşağıdakılardan ibarətdir. Sosial siyasətin mahiyyəti, sosial siyasətin formaları, sosial siyasətin məqsədləri, sosial siyasətin modelləri. Ümumiyyətlə, sosial siyasət dedikdə adətən əhalinin həyatı təminatına yönəlmiş konkret fəaliyyət və tədbirlər sistemi başa düşülür. Tədbirlərin təşəbbüsçüsü və icraçılarından asılı olaraq sosial siyasətin dövlət, regional, korporativ və s. növləri fərqləndirilir. Ümumiyyətlə, sosial siyasətə elmi prizmadan baxdıqda geniş mənada sosial qruplar və cəmiyyətin sosial təbəqələri arasında qarşılıqlı münasibətlər və fəaliyyət münasibətlərini əhatə edir. Belə münasibətlərin mərkəzində isə insanın rifahı, onun sosial müdafiəsi və sosial inkişafı və bütövlükdə əhalinin sosial təhlükəsizliyi və həyat təminatını əhatə edən məqsədlər dayanır. Başqa sözlə desək, sosial siyasət çoxcəhətli və mürəkkəb struktur anlayışdır. Onun predmeti və obyekti çox səviyyəli və sistemli olmaqla bərabər həm də qeyri-xətti xarakterlidir. Demək, sosial siyasət pasiv xarakterli deyildir. Özünü təminat və inkişaf üçün ciddi maliyyə resursları tələb edən hər iki proses aktiv şəkildə iqtisadiyyata, iqtisadi artıma, ümumdaxili məhsulun dinamikasına, bütövlükdə cəmiyyətin tərəqqiyə istiqamətlənmiş inkişaf trayektoriyasına təsir edir. Məşğulluğun səmərəli təşkili, əmək, təhsil sistemi, səhiyyə, mədəniyyət və s. demək, sahələrin ciddi stimullaşdırılması sistemi yaradılmadan istehsalı inkişaf etdirmək və digər sosial iqtisadi parametrləri zəruri səviyyəyə qaldırmaq mümkün deyildir. Məhz bu baxımdan da dövlətin sosial siyasətdə iştirakı olduqca vacibdir. Başqa sözlə, sosial siyasət və sosial əmək münasibətləri sistemi cəmiyyətə, iqtisadiyyata, bütün səviyyəli büdcələrin gəlir hissələrinin formalaşmasına əks təsir edir. Dünya təcrübəsi göstərir ki, belə təsirin səmərəsi ilkin sərf olunmuş resurslardan əhəmiyyətli dərəcədə çoxdur. Sosial siyasətin realizasiyasının səmərəliliyi əhəmiyyətli dərəcədə iqtisadi inkişafdan, büdcə təminatından, dövlətin maliyyə ehtiyatlarından asılıdır. Eyni zamanda sosial siyasət və onun əsasını təşkil edən sosial əmək münasibətləri sferası iqtisadi artımı, maliyyə axınlarını və büdcə siyasətinə faal təsir edə bilər və etməlidir də. Beləliklə aydın olur ki, iqtisadi və sosial siyasət üzvü əlaqəli və qarşılıqlı şəkildə bir-birlərindən asılıdır. Ona görə də bütün dünya ölkələrində bu istiqamətlərin uzlaşdırılmasını təmin etdikdə müxtəlif səviyyələrdə sosial siyasətin prioritetlərinin düzgün seçilməsi və xüsusən seçilməsinə belə deyək də diqqət yetirilir. Sosial siyasət əhalinin bütövlükdə və onun tərkibini təşkil edən sosial icmaların, sosial demoqrafik, sosial həmkar qruplarının, sosial təbəqələrin və siniflərin sosial vəziyyətinin qorunması, saxlanılması və dəyişdirilməsi prosesində yaranan qarşılıqlı münasibətlərdir. Sosial siyasətin əsas mövzusu xalqın bütövlükdə və ayrı-ayrı hissələri kəsimində sosial vəziyyəti məsələləridir. Sosial vəziyyət əhali və onun tərkib hissələrinin həyati fəaliyyətinin əsas kompleks xarakteristikasıdır. Demək, bir də sosial vəziyyət cəmiyyətin struktur hissələrinin yaranması və mövcudluğunun ictimai şərtlərini təşkil edən mühüm faktorlar sisteminin təsiri ilə formalaşır. Belə ictimai şərtlərə cəmiyyətin ictimai quruluşu, cəmiyyətdə mülkiyyət, hakimiyyət münasibətləri, iqtisadi şərait, ekoloji təhlükəsizlik və sosial müdafiə şərtləri aid edilir. Sosial vəziyyətin parametrlərini, onun əsas ölçü meyarları, kəmiyyət və keyfiyyət xarakteristikaları təşkil edir. Sosial əmək münasibətləri sferası
işçi qüvvəsinin geniş təkan istehsalı prosesinin 3 fazasını əhatə edir. Sosial sfera, yəni sosial mədəni kompleks sahələri, əmək bazarı, əhali məşğulluğu, kadr hazırlığı və yenidən hazırlıq. Üçüncüsü, məhsuldar əməyin motivasiyası sferaları, yəni əməyin ödənişinin təşkili, həyat səviyyəsi və s. nəzərdə tutulur. Təcrübədə sosial əmək münasibətləri sferasına aşağıdakı elementlərimizi aid etmək olar. Sosial sfera sahələri, yəni təhsil, mədəniyyət, turizm, kommunal və s. sektorlar nəzərə alınır. Əmək bazarı, məşğulluq, işsizlik, sosial əməkdaşlıq, əmək haqqı və əməyin qorunması, sosial sığorta və bir də pensiya sistemi. Sosial siyasətin subyektləri deyəndə nə başa düşülür? İnsanlar və sosial qruplar, həmçinin onları təmsil edən və onların maraqlarını müdafiə edən sosial sferada real fəaliyyət göstərən institutlar, hakimiyyət orqanları və təşkilatlardır. Sosial siyasətin əsas subyekti isə sosial siyasəti həyata keçirən dövlətdir. Dövlətin sosial siyasəti, dövlətin sosial sferada müəyyən mərhələli nəticələrə hədəflənən, zəruri, maddi, təşkilati, təbliğat resurslarla təmin olunan və konkret tarixi, ictimai şəraitə müvafiq məqsədləri ehtiva edən fəaliyyətdir. Sosial siyasətin mahiyyətinin dəyərləndirilməsinə baxdıqda isə mühüm meyarlardan biri faal sosial siyasət, subyektlərinin öz qarşılarına qoyduqları məqsəd sistemi, başqa sözlə ictimai vəziyyətin gözlənilən nəticələridir. Demək, sosial siyasətin əsas funksiyaları və ictimai vəzifələri aşağıdakılar hesab olunur. Birincisi, sosial siyasətin cəmiyyətin sosial dayanıqlığının, sosial təhlükəsizliyinin təmin olunmasına istiqamətlənir. Müxtəlif cəmiyyətlərdə sosial struktura bir çox səbəblərdən fərqli ola bilər ki, bu strukturadan müəyyən dayanıqlığı və özünü bərpa xüsusiyyətlərinə malik olmalıdır. Əks halda cəmiyyətin mövqeyi təhlükə altına düşə bilər. İkincisi, sosial siyasət hakimiyyətin siyasi dayanıqlığını təmin etməlidir. Müxtəlif cəmiyyətlərdə və tarixi inkişaf mərhələlərində hakimiyyətin siyasi dayanıqlığı fərqli üsullarla təmin edilir, lakin belə vəziyyətin təmin olunmasının mahiyyəti həmişə hakim sosial qrupun siyasi qərarlarının qəbulu ilə həlledici rol oynamışdır. Demək, üçüncüsü, sosial siyasət təsərrüfatçılıqda, yəni mülkiyyət münasibətlərində hakimiyyətin elə bölgüsü həyata keçirilməlidir. Bu bölgü hər kəsi təmin etsin və demək, hər kəsi təmin etsin, yəni hər kəs tərəfindən bu bölgünün ədalətli olması qəbul olunsun və yenidən bölgü tələb olunması. Dördüncü, sosial siyasət iqtisadi resursların və qazancın cəmiyyətin əsas hissəsini bu və ya başqa dərəcədə təmin edəcək bölgünün sistemli formalaşdırılmasıdır. Demək, beşinci, sosial siyasət cəmiyyət və dövlət tərəfindən ekoloji təhlükəsizliyin zəruri və qənaətbəxş səviyyəsinin təmin olunmasıdır. Sosial siyasət, altıncı isə sosial siyasət əhalinin bütövlükdə hər bir sosial qrup səviyyəsinə qənaətbəxş sosial müdafiəsinin cəmiyyət və dövlət tərəfindən təmin edilməsinə istiqamətlənməlidir. Sosial siyasətin bir elm kimi predmeti isə cəmiyyətdəki münasibətlərin mahiyyəti, qanuna uyğunluqları, xüsusiyyətləri və həmçinin sosial qrupların cəmiyyətdəki münasibətlərini ifadə edən, qarşılıqlı fəaliyyəti əhatə edən proseslərin və ictimai birgə yaşayışın formalaşdırılmasıdır. Siyasi rəhbərlik cəmiyyətin sosial inkişafına məqsədlərini müəyyənləşdirir, onların realizasiyası isə sosial siyasətin vəzifələrindəndir. Demək, sosial siyasət, dövlətin sosial siyasəti əsasən aşağıdakı faktorları müəyyənləşdirir. Cəmiyyət tərəfindən sosial inkişafın strateji məqsədi və vəzifələrinin, sosial prioritetlərinin müəyyənləşdirilməsi, əhalinin bütün təbəqələrini əhatə edən və bütün sosial faza formalaşdıran vahid qanunvericilik, sosial sferanın maliyyələşdirilməsinin təmin olunması baxımından dövlətin və sosial siyasətin digər subyektlərinin himayədarlığı, vahid sosial infrastruktur, vahid kadr və informasiya təminatıdır. Demək, sosial siyasətin müxtəlif modellərinin maliyyə mexanizmindən biraz danışaq. Sosial sferanın maliyyələşdirilməsi, mexanizminin strukturunu formalaşdıran və sosial siyasətə bütövlükdə əhəmiyyətli təsir göstərən əsas faktorlarda ilk növbədə büdcə vergi siyasəti aid edilir. Birincisi, potemalistik modelin maliyyə mexanizmi sosial siyasətin
Bu modeli sosial sferanın müasir maliyyələşdirmə mexanizminin xüsusiyyətlərini və onun aşağıdakı problemlərini yaratmışdır. Sosial sferanın faktiki müəyyənləşdirmə həcminin sosial siyasətin bəyan olunmuş prioritetlərinə adekvat olması, bütün səviyyəli büdcələr arasında qazanc səlahiyyətləri və məsuliyyət sərhədlərin qeyri-dəqiq müəyyənləşdirilməsi, konkret vətəndaşa verilən sosial yardımın miqdarı ilə onun maddi rifah halı arasında əlaqənin zəifliyi, əhaliyə göstərilən xidmətlərin kəsişən subsidiyalaşdırılması. İkincisi, ünvanlı sosial siyasətin maliyyə mexanizmi, paternalist sosial siyasət modeli üçün xarakterik olan problemlərin və ünvanlı sosial siyasət modelinə olan tələblərin təhlili, sonuncu maliyyələşdirmə mexanizminin elementlərini müəyyənləşdirməyə imkan verir və bu mexanizmin əsas elementləri aşağıdakılardan ibarətdir. Qanunvericiliklə müəyyənləşdirilmiş sosial zəmanətlərin həcmi ilə sosial məqsədlər üçün dövlətin ayırdığı maliyyə ehtiyatlarının balanslaşdırılması, maliyyə resurslarının ünvanlı bölgüsü prinsipləri, milli sosial standartların müəyyənləşdirilməsi və qorunması, sosial risklərin maliyyələşdirilməsində sığortalanma prinsipi, sosial müavinətlərin səviyyəsi ilə ödəyicilərin maliyyə sisteminə real ödəmələri arasında əlaqələrin təmin olunması, vahid hesablama sisteminin tətbiqi, sosial siyasətin maliyyələşdirmə mexanizminin iqtisadi səmərəliliyi, sosial sferada pullu xidmətlərin əhəmiyyətli həcmdə olmaları. Üçüncüsü, keçid modelinin maliyyələşdirilməsi mexanizminin ümumi prinsiplərinin yaradılması. Sosial siyasətin ünvanlı modelinə müvafiq olaraq maliyyələşdirmə mexanizmi yaradılır. Ölkənin sosial-iqtisadi inkişafının müxtəlif sahələrini əhatə edən kompleks dəyişikliklərin, ardıcıl islahatların aparılmasını tələb edir. Belə islahatlar konsepsiyası ilk növbədə aşağıdakı vəzifə və məqsədləri əhatə etməlidir. Birincisi, keçid dövrünün müxtəlif mərhələlərində sosial siyasətin maliyyələşdirmə mexanizminin əsas məqsədlərinin və onların müvafiq vəzifələrinin müəyyənləşdirilməsi, islahatlara ciddi təsir edən faktorların təsiri altında islahatların doğruluğunu əsas təhlükə və məhdudiyyətlərin müəyyənləşdirilməsi, sosial sferanın maliyyələşdirilməsində əsas iştirakçıların vəziyyətinin təhlil etməklə sosial sferanın maliyyələşdirilməsi üçün razılaşdırılmış yanaşmaların hazırlanması və s. Demək, sosial stabillik prinsipi nədir? Sosial siyasətin maliyyələşdirmə sisteminin islahatlaşdırılmasının əsas şərti cəmiyyətdə sosial stabilliyin qorunub saxlanılmasıdır. Bu prinsip isə aşağıdakı şərtlər özündə əhatə edir. Birincisi, sosial ödəmələrin ödəyicilərinə eyni yanaşma, ödəmələrin real sosial risklərə zəif əlaqəsi, əhali və müəssisələrin sosial siyasət məqsədləri üçün maliyyə ehtiyatlarının formalaşmasının zəif maraqlılığı, sosial siyasətin maliyyələşdirilməsinin qeyri-şəffaf sistemi, maliyyələşdirmə sisteminin islahatlaşdırılması sosial gərginliyin azaldılmasına gətirib çıxartmalıdır. Sonra sosial siyasətin maliyyələşdirməsi sisteminin islahatlaşdırılmasının əsas məqsədindən biri əhalinin daha çox ehtiyacı olan təbəqələrinin həyat səviyyəsinin daimi yüksəldilməsi olmalıdır. Sosial siyasətin maliyyələşdirilməsi sisteminin islahatlaşdırılması əhalinin həyat səviyyəsinə görə diferensiyanın azalmasına gətirib çıxarmalıdır. Ünvanlılıq prinsipi nədir? Bu prinsip sosial inkişafın yeni modelinin maliyyələşdirilməsi mexanizmi üçün həlledici hesab olunur. Bu prinsipin həyata keçirilməsi islahatlaşdırma sayəsində dövlətin sosial xərclərinin əhalinin daha çox ehtiyacı olan qruplarının xeyrinə yenidən bölgüsünü təmin etməlidir. Yuxarıda qeyd olunduğu kimi, sosial siyasətin parametrinin cəmiyyətdəki münasibətlərin mahiyyəti, qanuna uyğunluqlar, xüsusiyyətlər və həmçinin sosial qrupların cəmiyyətdəki münasibətlərini ifadə edən qarşılıqlı rəğbətliyini əhatə edən proseslər və ictimai birgə yaşayış formalarını təşkil edər. Bu baxımdan dövlət rəhbərliyi cəmiyyətin sosial inkişafının məqsədlərini, sosial siyasət isə realizasiyasını vacib olan vəzifələri müəyyənləşdirir. Belə yanaşmada Azərbaycan Respublikasında dövlətin sosial-iqtisadi siyasətinin formalaşması və həyata keçirilməsi önəmli nümunə hesab oluna bilər.
Demək, bir də maliyyə mexanizminin islahatları məqsədlərinə müvafiqlik prinsipi vardır. Bu prinsip sosial siyasətin maliyyələşdirilməsi sisteminin islahatlaşdırılmasının ümumi prinsiplərinin, məqsəd və vəzifələrinin daha yüksək sisteminin, həmçinin islahatlaşdırılan obyektlərdə sıx qarşılıqlı əlaqədə fəaliyyət göstərən sistemlərin inkişaf strategiyaları, məqsəd və vəzifələrinin uyğunluğunu nəzərdə tutur. Bu isə o deməkdir ki, sosial siyasətin maliyyələşdirilməsi ölkənin uzun müddətli strateji və qısa müddətli inkişaf vəzifələrinə müvafiq olmalıdır. Ölkənin maliyyə büdcə siyasətinin strateji və prioritet vəzifələrinə müvafiq olmalıdır. Ünvanlı sosial modelin maliyyə mexanizminə olan ümumi tələblərə müvafiq olmalıdır. Bir də var adaptivlik prinsipi. Adaptivlik prinsipi nədir? Bu prinsip sosial-iqtisadi inkişafın müasir mərhələsində sosial siyasət modelinin xarakteristikasının tədrici, evolyusional dəyişməsini nəzərdə tutur. Sosial siyasətin ünvanlı modelinə keçid prosesi, sosial proseslərin idarə olunmasının antiböhran, sosial stabilliyin təmin olunması, sosial sferanın dayanıqlı inkişafı kimi mərhələlərini əhatə etməlidir. Bu baxımdan sosial siyasətin adaptivliyi mühüm prinsiplərdən demək hesab olunur. Sağ olun, gələn dərsimizdə görüşürüz.